Ölkəmizdə uzun fasilədən sonra yerli istehsal olan çiğ də əkilib. Bu ilkə Bərdəli pambıqçılar imza atıb. 300 hektar sahəyə əkilən lifsiz çiğ də artıq yetişib. Yerli pambıq toxumlarından istifadə fermerə nə qazandıracaq? Bunu sıradakı sujetdən biləcəksiniz. Birincisi, yerli çiğdən istifadə etməklə səpin aparan pambıqçılar elə işin əvvəlindən əkin xərclərini azaltmış olacaqlar. Çünki yerli pambıq toxumu xaricdən gətirilən çiğdlə müqayisədə daha ucuz başa gələcək. Fermerlərimiz bundan çox bəhrələnəcək. Nədədir? Həm qiymət ucuz olacaq. Məsələn, 5 manat 20 qəpikdən 5 manat 50 qəpik arasında fermer xaricdən gələn toxumları alır. Yəni, tüysüz toxumları alır. Busa, hal-hazırda 2 manatdan təklif olunur, amma gələcəkdə yeni emal formaları olanda biz onu artıq 1 manat 50 qəpik, 1 manat civarında fermerlərə tövsiyə eləyəcəyik. Yerli çiğdlərin digər üstünlüyü cücərmə ilə bağlıdır. Belə ki, xaricdən alınan çiğ toxumları ən tezi 12 günə cücərirsə, ölkəmizdə istehsal olunan pambıq toxumu 8 gün müddətində torpaqdan çıxır. Həm də bitiş faizi də yüksəkdir, 95%. Artıq real nəticə də var. Əkin aparılan sahələrdə yaxşı çıxış əldə olunub. Tüylüdə bitiş çox olur. Firmer əziyyət çəkir. Səki günlərim onu gəlib seyrəldirlər. Ondan sonra maya dəyərə çox çıxır. Aqalörünü çiz səpləndə, səki lüt formasında səpləndə. Heç bir seyrətmə zadı olmur. 20 kilo da hektara toxum gedir. Tüylüdə 45-50 kilo səpilir. Məcbursan onu çıxandan sonra onu seyrətməyəsən, səki ara məsafəsindən saxlanmalıdır. Məsələn, 1 metrdə belə götürək 17-18 bitki, 15 bitki olmalıdır. Mütəxəssis deyir ki, lifli çiğdi səpəndə fermer məcbur onu suda saxlayıb sonra səpir. Səpindən sonra yağıntı olmasa suvarmaya ehtiyac yaranır. Həm də seyrətmə işi aparıldığı üçün vaxt uzanır. Bütün bunlar və digər amillər məhsulun maya dəyərinin artmasına, o cümlədən pambığın keyfiyyətinə təsir göstərir. Yerli toxumlar vegetasiya müddətinin aşağı olmasına görə də üstün hesab olunur. Bunun vegetasiya müddəti o Türkiyədən gələn elitdən, prelit toxumdan elə bil qısadır. Bunun yetişmə müddəti qısa olacaqdır. Yəni, bunda fermer o gözlədiyi məhsulu tez yığacaq. Faiz yağışlara da düşmür. Yağışlardan qabaq bu məhsul yığılacaqdır. Birinci, onun liftində elə bir yağış dəyməyən pambığın lifti, elastikliyi, uzunluğu olur. İkinci də elə bir yağış dəyən pambıq elə bir nəmzədə biz istəyirik ki, məntəqələrimizə təmiz, quru, keyfiyyətli pambıq yığaq ki, keyfiyyətli toxum mahalı gəldə edək. Qeyd edək ki, lifsiz çiğdən əlavə rayonlaşdırmaq üçün 110 hektar ərazidə bəyaz altun pambıq toxumu da əkilib. Nümunəvi pambıq plantasiyalarının salınmasında məqsəd bunu fermerlərə mövsüm ərzində nümayiş etdirmək və yerli çiğdin üstünlüklərini çatdırmaqdır. Pərviz İmranoğlu, Elgün Gəmbərov, Rəşidə Zülfüqarova xəbərlər. Şəmkirdə istixana şəraitində becərilən kartofun yığımı davam edir. Əvvəlki illərdən fərqli olaraq bu il kartof yerli bazarlarla yanaşı Rusiya və Ukraynaya da ixrac olunur. Artıq bir aydır ki, Şəmkirdə kartof yığımına başlanılıb. Hələlik istixanalarda becərilən kartof yığılır. Məhsul boldur. Satış zamanı problem də yaşanmır. Çünki Şəmkir kartofu son illərdə bazarda öz yerini tutmaqla alıcılar arasında yaxşı tanınır. Həm də təkcə yerli bazarlarda yox. Şəmkir kartofu artıq xarici ölkələrə də ixrac edilir. Birinci mərhələdə kartof satışı qutarılır. Qiymət də münasibdir. Bizim heç bir problemimiz yoxdur. Bildiyimiz kimi bu kartof xarici bazar üçün nəzərdə tutulmuşdur və xarici bazarda satılır. Satışda, istehsalda heç bir problemimiz yoxdur. Sabirkənddə 5 sotluq sadə istixanası olan Ülfət Allahverdiyevə deyir ki, bu şəraitdə kartof becərilməsi əlavə xərc tələb etmir. Çünki yanacaq sərf edib polietilen örtük altında istilik yaratmağa ehtiyac yoxdur. Kartofun inkişafı təbii şəraitdə gedir ki, bu da onun keyfiyyətinə müsbət təsir göstərir. Bu ilki məhsuldarlıqdan razılıq edən təsərrüfat sahibi hər sotdan 20-25 setner kartof yığıldığını deyir. Öz ailəmizdə birlikdə yetişdirmişik, özümüz qablaşdırmada özümüzdə iştirak edirik, Rusiya Respublikasına satırıq, heç bir məhdudiyyət yoxdur. 15 sot salafan altı təbii halda yetişdirdiyimiz kartof var. İndi də onu birazdan da onu satacaq.
Bu il yaxşı olan həm də odur ki, toplanan məhsul Rusiyaya qablaşdırılaraq xüsusi yeşiklərdə göndərilir. Məhsulun qiyməti isə həm satıcını, həm də alıcını qane edir. Kartofu Sabıkent kəndindən alırıq, Rusiya bazarlarına göndəririk. Heç bir əngəl yoxdur yollarda da, orada satışımızda da əngəl yoxdur. Burada da qaydasında tədarük edirik, heç bir əngəl yoxdur. Bu il Şəmkir rayonunda ümumilikdə 5600 hektar sahədə kartof əkilib. Onun 600 hektarı istixana şəraitində yetişdirilir. İstixanaların isə əksəriyyəti Sabir kəndin ərazisindədir. Bu kənddə 330 hektar sahədə istixana kompleksləri salınıb. Qalanları isə Düyərli, Zəyəm, Sarıtəpə, Xuluf və Keçili kəndlərindədir. Rəşidə Zülfüqarova, Al Məmməd Nəbiyev, Xəbərlər. Növbəti videomuz